Salam yoldaşlar, hər vaxtınız xeyir olsun. Bugün sizlərlə AutoCAD-ın ikinci dərsinə başlayacağıq. İkinci dərsdə əsasən biz Trim, Move, Extend, Rotate komandalarını öyrənməyə çalışacağıq. Gəlin başlayaq. Deməli gördüyünüz kimi bu AutoCAD-da açılan pəncərə ilk dərsimizdə öyrənmişdik. Open hər hansı bir faylın açılması, biz hal-hazırda New-da işləyək. İlk dərsimizdə biz sizlərlə Line, Polyline, Circle öyrənmişdik. Hal-hazırda Modify pəncərəsində olan Move, Rotate, Trim və onun əlavəsində ona Extend-i, Copy bunları öyrənəcəyik. Hal-hazırda özümüz üçün bir şey çəkək, bir figur. Çəkdik. Move nə deməkdir? Move komandası sürüşdürmə komandasıdır. Məsələn üçün mənə deyir ki, bu həmən fiquru gətir bura sürüşdür. Belə bir xəttə çəkək. Gəlin mənə deyir ki, bu fiquru bura apar. Bu fiqur bu xəttin sağ tərəfində olsun. Bunun üçün edirəm. Gəlin bunu tamamilə seçirəm. Bildiyiniz kimi yaşılda tam düşməsə də seçilir deyir göydə, amma tam ətrafı düşməlidir. Neyse bunlar bir nəsə keçmişik. Təkrar edərək yadımıza salacağıq. Move yazılıb. M yəni M yazdıqda bu komanda gəlir burada. Enter və space basa bilərik. Enter ondan sonra nə edirik? İstəsək biz buradan da tuta bilərik. İstəsək hər hansı boşluq yerdən də tuta bilərik. Mən hal-hazırda istəyirəm ki, boşluq yerdən tutum. Onu gətirim belə. Yəni görürsünüz, buradan buraya gətirirəm. İndi mouse'un sol kliki ilə klikləyirəm bura. Yəni gördünüz, bu fiqur sol tərəfdən sağ tərəfə Move komandasından gətirildi. Yəni M, Enter, seçirik, M, Enter və ya da Space, o sonra istədiyimiz yerə daşıya bilərik. Move komandası belə. Rotate komandası döndərmə komandasıdır. Yəni bu fiquru biz tərsinə döndərə bilərik, üz yuxarı döndərə bilərik, üz aşağı döndərə bilərik. Amma onu göstərim sizə, siz də baxın. Həmən kimi eyni qaydada biz seçirik. Rotate yazılıb R. R. Enter edirik. R. Enter və yaxud da space xeyr. Burada redraft gəlir. Biz rotate. Row. Yəni qısa şəkil yazırıq. Enter və yaxud da space bastıq. İstəyirəm mən yenə də həmən qaydada fiqurun burasından fərqi yox. Ürəyi sarısı qıraqlıqdır. Mən orta hissədən tutmaq istəyirəm ki, orta hissədən tutanda döndürmə vasitəsi yəni eyni bir ox ətrafında fırlanacaq. Fərqli ox ətrafında fırlanmayacaq. Təxmini olaraq ortağı bura hesab edirəm və baxın görürsünüz. Belə də döndürə bilərəm, belə də ürəyim istəyir, belə istəyir, belə istəyir, belə. Azad qoyaq belə. Bu budur. Rotate komandası gəlirik, Row, Enter. İstəsək buradan seçək, Enter təzdən edək, döndərək. Belə. İndi hal-hazırda bizim Trim komandamızdan və Extend komandası qalacaq. Bunları öyrənmək məcburiyyətindəyik. Bunları öyrənməsi sizə belə bir xətt çəkim sizin üçün. Gəldik, buradan da belə bir xətt. Aha. Mənə deyir ki, bu ox, bu xətt buradan gəlsin, beləsinə qırılsın. Layihədə dəyişiklik baş verib. Əvvəl belə gəlirdi, indi beləsinə gəlsin, buradan qırılsın və buradakı xətt görünməz, olmasın. Bunun üçün eləməliyəm, mən trim götürməliyəm, yəni kəsməliyəm, qayçı. Bu qayçı kimi kəsməliyəm. Sanki bir xəyal edin ki, bu bir ipdir, bu da sapdır. Bunları kəsib birləşdirmək lazımdır və ya da düyün vurub birləşdirmək lazımdır. Gəlin belə elə. Necə eləyirik? Heç nəyə seçməyə ehtiyac yoxdur. T, R, T, R,
trim, enter və yaxud da space basırıq. Aha, gördüyünüz kimi biz gəlib buradan bunu seçdik, buradan da bunu seçdik. Ctrl Z eləyim, təzədən göstərim. TR, enter. Gəlib bunun üstünə bassam da olar, qıraqdan gəlib sürüşdürsəm də olar, fərqi yoxdur. Burada da sürüşdürsəm, olar hər cürə olar, fərqi yoxdur. Aha, trim komandası budur. Trim komandasını belə öyrəndik. Hal-hazırda qaldı extend komandası. Extend komandası nədir, necə olur? Onu deyim ki, tax ki, belə bir xətt çəkək. Beləsinə da beləsinə. Mənə deyilib ki, bu yol A nöqtəsindən B nöqtəsinə gələn yol C yolu ilə D yoluna birləşsin. Burada hansı bir göl mü deyək, çay mı deyək var. Yol burada bitir, buradan yolda önə körpü vasitəsilə birləşdirilsin. Mən deyirəm, tamam. Bunu necə elə bilərik? Gəldik. Extended. Yəni extended, baxın buradan. Extended, birləşdirmə deməkdir. Extended, enter və ya da space. Gəldim, bastım, tamamilə doğrudur. İndi sizə bir özəl bir nüansı öyrədəcəyəm. Bu birləşdirməni mən trimlə də eləyə bilərəm. Necə? TR, enter, shift'i basıb saxlayıram, birləşdi. Shift'i buraxdım, kəsdi. İndi extenddə necə olur? Extenddə bastım, gəldim, birləşdirdim, shift bastım, kəsdi. Bu cür qısa yolları var. Bugünlük dərsimiz bu qədər. Gələn dərsdə sizlərlə layihə üzərində, layihənin miqyasa gətirilməsini, layihənin oxlar üzərində, koordinatlı oxlar üzərində yerləşdirilməsini və döndərilməsini göstərəcəm və bundan sonra da nöqtələrin çıxardılması və daha sonra da çöl şəraitdə topografik xəritələrin hazırlanmasını və alətlərin işlənmə prinsipini sizə öyrədəcəm. Sağ olun, salamat qalın.